Qardaş, bir yaxın gəl. Müəllim, bu nə Buzovlu gözəl. da, Albalı da. Bax belə çıxırsan Nihat Market, belə çıxırsan Buzovlu Maştağı yolu, belə çıxırsan düz Paşanın yolu. Bu qiymətə yer axtarmır, belə bir dənə bağ axtarmır. Həqiqətən. Baseyninə kimi də var. Baseyninə kimi bax onu deyir ki, müsahibi deyir ki, bu özü üçün tikiblər. Daha indi şəhərdə yaşlılar gəlib gəlməyə deyib çətin olur. Uşaqlar orada oxuyur. Bunların nə burada əgər əskiyi var ha. Hamısını özüm deyir tamamlayıb verirəm. Bir dənə super qiymət gəlir ki, həqiqətən havası gözəl, super ideal bir ərazidir. Bütün kommunallar da var. Qiymət qardaş, həqiqətən ağam, yəni Bu ev üçün çox ideal bir dənə qiymətdir. bir dənə maşın qiyməti, bir dənə cipin qiyməti. Bir dənə cipin qiymətinə. Hə, gəlir. Həqiqətən. Cipə bu il bir dənə məsələn o qədər pul versən, gələn 20-30 min aşağısı heç onu sata bilər. Arendiyada da vermək olar da Əlbəttə. müəllim, yayda Polnu, arendiyada polnu, vermək polnu. üçün əlverişlidir. Evimiz 135 kvadratdır. Maşallah, maşallah. Yer istipol. Hə, demək Bax, ki, bura bir otaq. Öz onun daxilində də hə, şey var. burada sanitar qovşağı. Hamam otağı var. Hamısını özü alıb qoyacaq aksesuarlar. Nə var ha? A-dan tutmuş Z-yə qədər bu evi, yəni deyim mən özüm təhvil verəcəm. Burası yataq otağı. İkinci yataq, bu üçüncü yataq otağı, Bu da ümumi hamam otağı. bu ümumi sanitar qovşağı. Burası Mətbəx. mətbəx, Burada qonaq otağı. burada belə qonaq otağı. Müəllim, qiymət əsas Qiymət paket kupça 2.6 sot içində həm torpağa, həm ev ipoteki yaranır. 150 min manat. Maşallah. Onunla belə müştəri gəlsə inşallah müştəri ki, gözəl də endirməyəcək, mən həqiqətən söz tapa bilmərəm. Sonra nömrəmizi deyək. 050 798 98 98 99 bir dənə takibat fərəy yazın ki, Nə Təcil lazımsa inşallah. 7-24 bu nömrələrdə əlaqə saxlayın. İnşallah.